إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله وصلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا إلى يوم الدين أما بعد ما kardeşler bildiğiniz kimi Allah subhanahu wa ta'ala'nın qullarına böyük rəhməti və şəfqəti vardır. Və Allah subhanahu taala qullarına nemətlər göndərir. Və o nemətlərin ən böyüyü odur ki, onlara elçilər və risalətlər göndərməsi. Və həqiqətən də qulların risalətə olan ehtiyacları onların suya və havaya olan ehtiyaclarından da daha çoxdur və daha böyüdür. Çünki insanlar su ilə, hava ilə dünyalarını keçirirlər. Lakin risalət nuru altında isə həm dünyaların, həmçində ahirətlərin keçirdirlər. Həm dünyalarında nicata çatırlar, xoşbəxtliyə, saadətə çatırlar, həmçində ahirətlərində. Və bu neyməti, risalət neyməti Allah-u Teala'nın qullarının üzərində olan ən böyük neyməti və minnətidir. Və bunların da içində ən xüsusisi və ən əzəmətlisi və qiyamətə qədər davam edən Muhammed sallallahu aleyhi və sələmin gətirdiyi risalətdir. İslam risaləti, İslam dini. Qur'an-ı Kerim və Allah subhanahu ta'ala ən xeyirli insanı seçdi sonuncu rəsul olaraq göndərdi. Hətta özündən əvvəlki elçilərdən də xeyirli olaraq, hətta ulul azim peyğəmbərlərdən də xeyirli olaraq Muhammed sallallahu aleyhi və sələmi seçdi göndərdi. Necə ki, şəfaət hədisini hamınız bilirsiniz, Peyğəmbərimiz sallallahu aleyhi və sələmin açıq-aşkar fəzilətinə dəlalət edilir. Və həqiqətən də görürsən ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin başqa peyğəmbərlərdən fərqləndirən bəzi cəhətləri vardır. Və bunlardan ən barizi və ən gözə çarpanı odur ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin ümmətinə qarşı həris olması, öz ümmətini çox sevməsi və ümmətinə bəddua eləməməsi, qövmünə və ümmətinə bəddua eləməməsi və onlar üçün daima xeyir istəməsi. Və bir dəfə Rasul sallallahu aleyhi və səlləm özünün bu halını təmsil olaraq çəkir, misal olaraq çəkir. Necə ki, Cabir ibn Abdullah ibn Haram radiyallahu anhuma rəvayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmi belə deyərək eşitdim. Məsəli kəməsəli raculin əv qədənara. Deyir ki, mənimlə sizin misalınız bir od yandıran kişinin, tonqal yandıran kişinin misalına bənziyir. Və cəaləl fəraşə vəl cündəbə yəqa'nə fiyhə. Və deyir ki, o kişi ki, odu yandırıb, çərtikələr, kəpənəklər gedirlər oda tərəf və oda düşürlər. Və huvə yəzubbuhunnə ənhə. Və deyir, o kişi də onları oddan qovlayır, uzaqlaşdırır. Bir kişi tonqal yandırıb və kəpənəklər, çərtikələr və yaxud bu kimi quşlar gedirlər oda tərəf və düşürlər oda, o kişi də qoymur onlar düşsün. Sonra buyurur ki, aleyhissalatü vəssələm, və ənə əxizun bihücəzikum ənhə və deyir ki, mən də sizi arxadan, köynəyinizdən, yaxanızdan yapışıb oda getməyə mani oluram. Və əntum təlfutunə min yədi. Əv tufəllitunə min yədi. Deyir ki, sizsə mənim əlimdən qaçıb, sanki oda tərəf çırpınırsınız, oda tərəf gedirsiniz. Hədisi İmam Müslim rivayət edir. Demək, qardaşlar, bu hədisdə Peyğəmbər sallallahu aleyhi və səlləmin ümmətinə qarşı olan şəfqətin və rəhmətin nümayiş elətdirmək istəyir və bunu bəyan eləmək istəyir və misal çəkərək. Və bu da Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin gözəl üslublarından bir üslubdur ki, misallar çəkərək İnsanların fəhminə yaxınlaşdırmaq üçün bəzi şeyləri izah edir. Və burada da bu hədisdə demək olar ki, ən çox misal çəkilən bir hədisdir. Hansı ki, üç şeyi misal çəkir orada. Üç şeyi üç şeyə oxşadır. Təmsil olan hədislərdə və yaxud da ayələrdə baxanda görürsən ki, bir şey bir şeyə oxşayır adətən. Lakin burada Rasul sallallahu aleyhi ve sellem üç şeyi üç şeyə bənzədir, oxşadır. Birincisi, kişini özünə oxşatması. İkincisi, dünyanın odun, ahirət oduna oxşadması. Üçüncüsü isə ümmətindən olan, şəhvətinə oyan insanları həşaratlara oxşatması. Necə ki,
O həşəratlar öz nəfslərinə uyaraq, şəhvətlərinə uyaraq, odda qızınmaq üçün, onun işığından, nurundan istifadə etmək üçün oda tərəf gedirlər. Və onu odda, onları oddan yayındıran kişinin yayındırmasına məhəl qoymayaraq gedib oda düşüb yanırlar. Və eləcə də ümmətin asi insanları, şəhvətinə uyan insanları Peyğəmbərimiz Muhammed sallallahu aleyhi və səlləmin əmr və qadağalarına riayət eləməyərək Rasul sallallahu aleyhi və səlləmin onları həzər etdiyi oda gedirlər ki, özlərini atmağa. Gedirlər özlərini atmağa və özün də Peyğəmbər sallallahu aleyhi və səlləm o kişiyə bənzədir ki, deyir, mən sizə deyir, sizin deyir, arxadan yapışmışam paltarınızdan, köynəyinizdən, qoymuram siz ora getmək, siz əlimdən çıxıb gedirsiniz. Bu nə deməkdir? Bu o deməkdir ki, Rasul sallallahu aleyhi və səlləm açıq-aşkar şəraiti təbliğ eləyib. Açıq-aşkar təbliğ eləyib və əmanəti çatdırıb. Biz isə öz şəhvətlərimizə uyaraq, şeytanın əmrlərinin yerinə yetərək və Rasul sallallahu aleyhi və səlləmin əmrlərinə və qadağları səhlənkarlıq eləyərək, sanki onun əlindən qaçıb gedirik oda tərəf. Burada Rasul sallallahu aleyhi və səlləm dünya odun, ahirət oduna misal çəkib, hansı ki dünya odunun ən üstünü ahirət odunun 70-də birinə bərabərdir. Və eləcə də asi qulları həşərətlərlə misal eləyir. Lakin ahirət odu nə qədər şiddətlidir, nə qədər şiddətlidir və bu həşəratların çəkdiyi əzab isə insanların cəhənnəmdə çəkdiyi əzabdan nə qədər aşağıdır. Nəyə görə? Çünki həşəratlar əgər o kişini onların oddan çəkindirməsinə məhəl qoymayaraq getsələr oda tərəf, düşəcəklər, bir dəfə əzab çəkəcəklər, onunla da ölüb qutarıb gedəcəklər. Lakin müsəlmanlar isə öz şəhvətlərinə uyaraq, böyük günahlara və yaxud da kiçik günahlara israr eləyərək oda tərəf gedirlərsə, onlar orada ölüb qutarmayacaqlar. Onlar orada Allah bilir ki, nə qədər sürəkli olaraq neynəyəcəklər, orada cəhənnəm odundan əzab çəkəcəklər, əgər Allah subhanahu taala onları bağışlamaz. Hələ burada söhbət günahlardan gedir. Bəs yaxşı, əgər ümmətin bu günləri böyük əksəriyyətinə baxırsan ki, şirkə, xurafatlara, bidətlərə düşüblər, bəs bunların aqibəti necə olacaq? Və ən pis də Rasul sallallahu aleyhi ve sellemin əmr və qadağlarına məhəl qoymayanlar, məhz o kəslərdir ki, şirkə, bidətə, xurafatlara, yəni böyük məsələlərdə, etiqad məsələlərdə Rasul sallallahu aleyhi ve sellemin əmr və qadağlarına məhəl qoymurlar, hansı ki, əslində Rəbb olaraq Allahdan, Peyğəmbər olaraq Muhammeddən aleyhissalatü vesselam və din olaraq İslamdan razı qalan hər bir kişiyə yaraşmaz ki, heç ayırsın ki, müstəhəblə vacibi və yaxud məkruhla haramı. Aydındır. Nəinki o kimi böyük şeylərdə məhəl qoymamaq. Hansı ki, əgər Rasul sallallahu aleyhi ve sellem bizi bir şeydən çəkindiribsə, biz onun mahiyyətinə varmamalıyıq ki, orada söhbət haramdan gedir, yoxsa məkruhdan gedir. Əgər çəkinmə varsa, demək orada bizim üçün xeyir var. Bizim üçün xeyir var. Və yaxud da bir şeydə əmr varsa, fərqinə varmamalıyıq, vacibdir, yoxsa müstəhəbdir. Onu çalışmalıyıq ki, yerinə yetirək. Və bilirik ki, onda bizim üçün nə qədər xeyir var, tərkində isə nə qədər ziyan var. Və budur Peyğəmbərimiz sallallahu aleyhi və sələmin ümmətinə qarşı olan şəfqəti ki, bu şəkildə bunu bizə izah eləyir. Və Allah subhanahu taala da Qurani kərimdə Peyğəmbərimiz sallallahu aleyhi və sələmin ümmətinə qarşı şəfqətli olmasın, Qurani kərimdə Tövbə surəsində də vəsf edərək belə buyurur. Ləqad cəəkum rasulun min ənfusikum. Azizun aleyhi mə anittum, harisun aleykum bil mümininə raufun rahim. Buyurur ki, artıq sizin içinizdən sizə elə bir elçi gəlmişdir ki, sizin özünüzdən sizə elə bir elçi gəlmişdir ki, sizin pis yollara düşməyinizdə onun üçün məşaqqat vardır. Yəni, sizin pis yollara düşməyinizdə onun üçün əziyyət vardır, əziyyət çəkir. Görəndə ki, siz pis yollara düşürsünüz, aydın sizin üçün əziyyət çəkir və eləcə o sözün imanda və itayətdə qalmağınız üçün də hərisdir. Bil müminin raufun rahim. Sonra Allah subhanahu taala ayəni xətm edərək buyurur ki, və deyir o möminlərə raufdur, yəni rafətlidir və rəhimlidir. Və Allah subhanahu taalanın da gözəl adlarındandır rauf adı, rahim adı. Və bu Allah subhanahu taalanın bu adları onun sifətlərinə dəlalət eləyir.
onun rahmet sifətinə, onun rahim sifətinə və Allah subhanahu wa ta'ala o rahmet sifəti ilə, rahim sifəti ilə ən çox möminlərə onu istifadə edir məxluqlar arasında. İstifadə edir və Peyğəmbərimiz sallallahu aleyhi ve sellemi də məhz bu gözəl, əzəmətli sifətlə vəsf edir. Hansı ki Allah subhanahu wa ta'ala özündə olan o gözəl sifətlərlə. Deyir ki, o, yəni Muhammed sallallahu aleyhi ve sellem möminlərə qarşı rauftur və rahimdir. Və doğrudan da baxanda Peyğəmbər sallallahu aleyhi ve sellemin həyatına risalət veriləndən ta ki Allah subhanahu ta'alaya qovuşana qədər və hadisələrə baxanda, sirasına baxanda, sahabələrlə davranışına baxanda görürsən, həqiqətən onlar üçün necə də şəfqətli olub və onlar üçün daima vaxt ayırıb, onlarla oturub, durub, problemləri ilə məşğul olub. Hətta deyir ki, cariyə əlindən tuturdu, gəzdirirdi Peyğəmbər sallallahu aleyhi ve sellem. Aparırdı özü, deyir, cariyə tutdu əlindən, apardı özü ilə bazara. Görürsən, sahabələrin işinin ardınca getməsi, onların arasında olan problemləri həll eləməsi və ən əsası, ən başda olan da risaləti onlara gözəl bir şəkildə çatdırması. Gözəl bir şəkildə və bütün hırsın, həsarətin ancaq Peyğəmbər sallallahu aleyhi ve sellem qoyurdu nəyə? Risaləti olduğu kimi təbliğ eləməyə. Və ona görə vida həccində deyir ki, təbliğ etdim mi, çatdırdım mı, deyirlər bəli. Və sonra öz şərafətli şəhadət barmağı ilə səmaya, yəni uca Allaha işarə edərək deyir ki, əli ilə səmaya işarə edir, Allahum məşhəd inni bəlləqdum. 3 dəfə təkrar edir. Ey Rəbbim, təbliğ etdim, ey Rəbbim, təbliğ etdim, ey Rəbbim, təbliğ etdim. Bunda sanki Rasul sallallahu aleyhi ve sellem rahatlaşır və həmçində ümmətindən də əhd alır. Və bu da Peyğəmbər sallallahu aleyhi ve sellemin şəfqətinin və rəhmətinin yerinə yetirməsinə və bunu əda eləməsinə dəlalət edir. Qiyamət günü Rasul sallallahu aleyhi ve sellem ümməti üçün ancaq dua edir. Həmçinin Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bu dünyadaykən də daima ümməti üçün dua edir. Bir dəfə Ayşə radiyallahu anhə gəlir Rasul sallallahu aleyhi ve sellemin yanına. Deyir ki, ey Allahın Rasulu, mənim üçün bağışlanma dilə. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, Allahım Ayşənin keçmişdə və gələcəkdə bildiyi və bilmədiyi nə günahları varsa bağışla. Və Ayşə radiyallahu anhə möminlərin anası bilir ki, Rasul sallallahu aleyhi ve sellemin etdiyi dualar Allah dərgahında müstəcəbdir. Və Ayşə radiyallahu anh o qədər gülür, sevinir ki, hətta özündən gedir Peyğəmbər sallallahu aleyhi ve sellem qucağına yıxılır gülməkdən. Və Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, xoşuna mı gəldi ey Ayşə? Deyir ki, bəli, ey Allahın Rasulu aleyhissalatü vesselam buyurur ki, ey Ayşə, Allaha and olsun ki, mən bu duanı hər gün ümmətim üçün edirəm. Subhan. Hər gündür mən bu duanı öz ümmətim üçün edirəm. Və görün doğrudan da Peyğəmbərimiz sallallahu aleyhi ve sellem öz ümmətinə nə qədər şəfqətli və rəhmətli idi. Və Allah subhanahu ta'ala istəyirəm ki, bizləri ona layiqli bir ümmət eləsin. Və bizləri Peyğəmbər sallallahu aleyhi ve sellemin yoluna sonuna qədər tabi olan qullarından eləsin. Və bizim günahlarımızı bağışlasın və bizləri daima salih əməllərə müvəffəq eləsin. Və axırı dəvanı ən elhamdülillahi rabbil aləmin. والصلاة والسلام على نبينا محمد وعلى آله وصحبه أجمعين.